Bu arada ısırıq çörəkçi niyə bəzi dönemlerde dəmir çatışmazlığı olabilir? Üstüz uşaqlar böyüyəndə bədənlərində yeni doxular yaranır. Bəli. Ve bu yeni doxular yeni qan istəyəcəklər. Ve eğer bu arada qan yaranmasının o esas maddeleri hazır olmasa bədəndə qan çatışmazlığı olacaktı Bəli. ve qansızlık olacaktı ve umumiyyətlə bu mesele dəmir çatışmazlığı var. Bəli. Ona göre de ki, yani yeni yetme çağlarda çoxlu görsənir. Bəli. Ama hanımlar da çünkü yani her ay qanın dəfi Bəli. vardı. Bu Bəli. mesele bu qansızlığı çoxlu Çoxaldır. çoxalabilir. Pes bu arada biz demir yani önceden yani demir çatışmazlığını önleyecek. Ne Bəli. tür önleyecek? Bu arada eğer biz demir kaynaklarını yesek, Bəli. müxtəlif dəmir qaynaqları yeməklərin içində olsun və digər tərəfdən dəmirin əmilməsinin qarşısını alan Alın. maddələr də Bəli, olmasın. olmasın. Doğrudur. Yəni bu arada görürük, bilirük ki, ət ailələrinin içində Bəli. dəmiri Dəmir var. vardır. Sonra Paxlavaların pəxləli içində. Bəli. lobiyələrdə dəmir Dəmir var. vardır. Amma bunu bu arada qeyd etməliyəm ki, ətin içində olan dəmir daha çox bizim bədənimizə yetişər. Yani 30 faizi o demirin 30 faizi bizim bədənimizə əmrilir. Yəni əmilmə gücü daha Daha artıqdır. çoxdur. Ama pəxləli lobiyelerde, ya mesela hatta buğdada, Bəli, arpada da demir arpada. var, ya tərəvəzlerde de belki Bəli. demir var. Onlar da bizim bədənimizde çox önemli rolları var o demir. Çünkü biz umumiyyətlə ət az yiyib, dəndöşü çox yiyib, Çox yük. paxlaları çox yiyirik. Bəli. Pəs üstelik baxanda en çok bizim bədənimizə yetişen demir o bitkisel Paxlavalardan. Bəli. kaynaklardandır. Bu bitkisel kaynaklı demir biraz əmirmə gücü bizim bədənimizə az değil. Ama biz bazı şeylerden bunun əmirmə gücünü çoxalabiliriz. Bəli. Mesela C vitamini bunlarla birlikte tükənsə daha çok bu demir bizim bədənimizə. Limon suyu olsun, meyve suyu olur. Yeni taze tərəvəzlər olur. Bəli. Yeməklə birlikte olsa bu dəmir daha çox Daha bizim. çox əmilir. Bir de şey bu arada bəzi şeyler vardır ki bu dəmirin əmilməsinin Əmilməsinin qarşısını hamısını ala alır. bilir. Söhbətlərimdə bunu qeyd etdim ki Kalsiyum. uşaqlar ki çoxlu süt Süt. içirlər. Bəli. Bu dəmirin yani kalsiyum bağırsaqlarda Bəli. dəmirlə birlikte yetişib ve o anda çünkü bunların daşıyanları aynı daşıyanlardı. Bəli. Kalsiyumu daşır qanın içine ama bu arada dəmir Dəmir az yox. gedir. Bəli. Pes her düzdür süt çoxlu değerli bir maddədir Bəli. ama zamanında ve onun həddini de aşırmamalıyıq. Ve Bəli. eğer mesela günde 3 livan bir uşağımıza yetersə bu sütü Süt içirir de bundan daha çox artıq yani lazım olmamalıdır. deyil. Pes Bir de ki elə bilirəm zamanı da önəmlidir. zamanı Olan da aralar. boş qarınla eğer umumiyyətlə qarın eğer boş olsa daha çox bizim bədənimizə bu dəmir cəzb Bəli, olunacaqdır. daha yaxşı Bir de olur. ki bəzi turş dadı veren maddeler bizim yeməklərdə mesela sirke vardı. Ya da mesela limon suyu vardı. Ya da C vitamini de C özü bir vitamini, bəli. turş dadı vardı. Bunlar dəmiri çox rahat eləyə bilirlər bizim Bəli. o Əmilmə qabiliyyətini çox alsınlar. çoxaldırır. Pəs bunu da yeməklərimizin içinde olsa daha yaxşıdır. Bir de şey, soyanın proteini, yani soya proteini o biraz dəmirin əmilməsinin qarşısını ala bilir. Olabilir. Ya da mesela çoxlu kəhliyotu dəmirin əmilməsinin biraz qarşısını Ama ala Cəlb bilir. doktor, indi soya proteinini bəzi zamanlar ətin yerine verirlər. O bəs Verilir. düzgün Onu da bir bu arada seçim biz deyil. sadece soya proteini değil, onu bir katmalıyıq. Bəli. Yani mesela eğer bir yemeğin içinde bir soya Soya proteini protein. atmak istiyoruz, onun üçten ikisi et olmalıdır, üçten biri Biri soya soya olmalıdır. proteini olmalıdır. Bu arada hem etin o miqdarını azaltmışıq, hem de şu soya proteinler faydalanmışıq. Faydalanmışıq. Pes bu arada eləyə bu türlü ay olsa bir sorun değil. Sonra soyanın, deməli o yağı alınmış soya daha yaxşıdır ya yağı alınmamışı? Bilirsiniz ki iki növ, Bəli, yağı bəli. alınmış soya yaxşıca
bunu biz eləyə bilirik, ət yerində bu türlü dediğim kimi tüketək. Amma yağı alınmamış soyada ki, pəxliyə, paxlalara oxşur, o çoxlu kalorili bir maddədir. Bəli. Hər 100 qramində 550-600 kalori qədəri ola bilir. Bəli. Və əgər məsələn o miqdarda ki, biz yeməyimizin içindəsə artıq bu miqdarda çox yesək, mütləq artıq çəkiyi bəkləməliyik. Bəs o zaman sizin o dediyiniz o sözünüz ki, dəyərlərə baxaq, bir də kaloriyə baxaq, dəyər daha bizim üçün önəmlidir. O zaman biz yağı alınmış soya bizim üçün daha yaxşıdır. Dəyərli və daha yaxşı olabilir. Məsələn, yağı alınmamış soyanı da, çünki çoxlu faydası da ola bilir. Xüsusilə monopoz əyyamında xanımlarda çox görsənir. Biz gündə 50 qrama qədər, daha ondan çox 50 qrama qədər biz eləyə bilirik. Əgər artıq çəki olmasa, bundan daha çox da ola bilir. Amma normal vəziyyətdə 40-50 qram qədər gündə ala bilirlər. Amma əgər bundan çox olsa, görürsünüz. Çünki qorurlar, adı olur, duzu olur, sevirlər, çox yiyirlər. Və deyilə, bu bir təbii maddədir, bunu çox yesən də bir şeydir. Bəli, elə bilirlər ki, bəziləri deyirlər ki, bir şey yeməmişəm ki, məsələn, bir kase soya yemişəm. Can doktor, mən bir başqa sualım da var. Sualımı verəndən sonra biz deməli sujetimizi alacağıq. İndi yeni bir qruplar var, vejetaryen deyilən, sadəcə bitkiləri yiyən insanlar var aramızda və sağlıq üçün çox da yaxşıdır, belə deyilir. Mən onun yaxşı ya pis olduğu ilə işim yoxdur. Amma indi bir yeni qruplar var. Bunlar çiy şəkildə deməli bitkiləri tüketirlər. Paxlalılar da belə. Məsələn, mərciməyi, nuxudu, lobyanı, bunlar gecədən, qabaq gecədən isladırlar, biraz yumuşuyur və səhərisi gün bir kasə nahar yeməyində başqa bir deməli ət ya başqa bir şey də almırlar, onları da çiy şəkildə tüketirlər. Buna qidalanmanın və qidalanma mütəxəssislərinin baxışı nədir? Bəzi xəstəliklərdə bir qısa dönəmdə bəlkü bu türlü tefsiri olur. Olabilir. Bəli. Amma uzun zamanda mütləq bu türlü qıdalanmanın çatışmazlığı da olabilir. Məsələn, indi dəmir çatışmazlığının söhbəti kesi bu arada. Bu türlü tərəvəzləri bu şəkildə çox yeyilməsi dəmir çatışmazlığı da gətirə bilir. Bəli, mən deyil ona görə soruşdum. Çinko da gətirə bilir. Bir də ki, bunu bu arada qeyd etməliyəm ki, B12 vitamini qan yaranmasında çoxlu önəmli bir rolu var. Bəli. Və B12 vitaminin çatışmazlığı qansızlıq gətirən bir olaydır. Bu türlü insanlarda çox görsənir. Bəli. Çünki sadəcə B12-nin qaynaqları o heyvani qaynaqlardır. Bitkisəl qaynaqlarda deyil. Və ona görə bunlar qansız da ola bilirlər. Bəli. Çinko çatışmazlığı da ola bilir. Kalsiyum çatışmazlığı da bunlar da ola bilir. Doğrudur. Bəzən biz görürük ki, onlarda ki, bir kanser ya xərçəng bir xəstəlikların məsələn bir yaxşı şəkli olub sonra geçibdir, bir qısa dönəmdə bədənin o zəhərlərin turlamağı üçün bu türlü bir şeylə tefsir olur. Ya o çoxlu qan təzəyində yüksək qan təzəyində bu türlü bir şey qısa zamanda tefsir olur. Amma uzun zamanda yox. Məsələn, 2 haftanın içində. 2 həftə. Bundan daha yetərlidir. Çox yox. Və, amma bu dediyim bu qruplar ömür boyunca belə bəslənməni düşünürlər və belə qidalanmaq istəyirlər. Bəli. Bəs siz onu önərmisiniz, tövsiyə eləmirsiniz? Yox, biz tüm qıda qruplardan tüketməliyik. Bəli. Bitkisəllər yaxşıdırlar, tərəvəzə yaxşıdır, amma miqdarında. Bəli. Ləbən maddələri almalıq. Əlbəttə bunu da burada deməliyəm ki, əgər biz bu vejeteriyan çəkilində bəslənəndə onların yeməklərinin içində süt olsa, ya yumurta olsa, bu yaxşı şəkildə bir qıdalanmadır. Yəni, bu türlü eləyə bilərlər devam etsində. Amma bu türlü olsa, sadəcə bitkisəl qaynaqları olsa, bunun mütləq bir sorunu olacaqdır. Problemlər olacaq. Təşəkkür.